Mənim anam Qumruq xanım İrəvan qızıdır. Basar Keçərdə doğulub. Atam isə Göyçə mahalında dünyaya gəlib. Hər ikisi vətən aşığı sevdalısıdır. Atam bu dünyanın Qarabağ sevincini yaşamadan dəyişdi. Anam isə hazırda Gəncədə göz əməliyyatı keçirir. Bu sözləri əməkdar artist Aybəniz Saşımova sosial şəbəkə hesabında yazıb. Anasının gəncliyi illərində çəkdirdiyi arxiv fotosunu paylaşan sənətçi onun gözündən əməliyyat olunduğunu bildirib. Nəhayət ki, uzun müddətdən sonra razılığa gəldi, gözlərinin mirvari suyunu duruluğa çıxaracaq. Deyir ki, gözüm yaxşı görsə, sonra gəl səni də bu həkim əməliyyat etsin. Anam çox ürəklidir. Neçə vaxtdır gözlərimdə, dişimdə problem var. Qorxumdan gedib bu problemləri aradan qaldırmıram. Əsl müsəlman məsələsi. Yəqin gözləyirəm ki, xərəkdə aparsınlar. İnşallah elə olmaz. Qeyd edək ki, Haşımova xərçəngdən əziyyət çəkən bacısı Şəhlanın bir neçə gün əvvəl Milli Onkologiya Mərkəzində əməliyyat olunduğunu, xəstəliyə tam qalib gəldiyini açıqlamışdı.